Bugün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin doğum günüdür. İlham Heydəroğlu Əliyev 1961-ci il dekabrın 24-də Bakı şəhərində dünyaya gəlib. 1977-ci ildə Moskva Dövlət Beynəlxalq Əlaqələr İnstitutuna daxil olub. Oranı bitirdikdən sonra təhsilini aspiranturada davam etdirib və dissertasiya müdafiə edərək tarix elmləri namizəd dərəcəsini alıb. Bir müddət Moskva Dövlət Beynəlxalq Əlaqələr İnstitutuna müəllim işlədikdən sonra ölkəyə qayıdıb. 1994-cü ildən 2003-cü ilin avqust ayına dək Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin vitse-prezidenti, sonra isə birinci vitse-prezidenti olub. Heydər Əliyevin neft strategiyasının həyata keçirilməsində fəal iştirak edib. İki dəfə 1995-ci və 2000-ci illərdə Azərbaycan Respublikasının Milli Məclisinə seçilib. 2003-cü ildə Azərbaycan Respublikasının baş naziri vəzifəsinə təyin edilməsi ilə əlaqədar olaraq deputat səlahiyyətlərinə xitam verilib. Həmin ilin oktyabrın 15-də Azərbaycan Respublikasının prezidenti seçilib. Prezident seçkilərində seçicilərin 76%-dən çoxu İlham Əliyevin lehinə səs verib. Həyata keçirdiyi uğurlu siyasət nəticəsində 2008-ci ildəki seçkilərdə 88,73% səslə yenidən qələbə qazanıb. 2013-cü il oktyabrın 9-da İlham Əliyev bu dəfə də seçilən əksəriyyətinin 84,54% səsini toplayıb. İlham Əliyevin yürütdüyü iqtisadi siyasət nəticəsində Azərbaycan iqtisadiyyatı son 10 ildə 300% artıb. Yoxsulluq və işsizlik kəskin şəkildə aşağı düşüb. Hazırda hər iki göstərici 5% səviyyəsindədir. Azərbaycanın irəli sürdüyü təşəbbüs və layihələr regionumuzun hüdudlarını aşaraq qlobal miqyas alır. Bugün Azərbaycan artıq Avropanın enerji təhlükəsizliyində mühüm rol oynayır. Mən demək istəyirəm ki, adətən öz ad günlərimi qeyd eləmirəm. Ancaq bu il belə qərara gəldim ki, öz ailəmlə bunu qeyd eləyim və bu gün mən öz ailəmlə birlikdəyim. Mənim ailəm Hüseynlə keçən il Gəncədə görüşmüşdük. Sən də bizi ad günlərdə görürsün. Mən də dedim, çalışacağım ki, gəlim, amma görürsən də bugün Noruz bayramını biz qeyd edirik, ona görə gələ bilməmişəm. Amma səni dəvət eləmişəm Bakıya, sən də gəlmişsən. Gənclər bizim uğurlu gələcəyimizi təmin edəcək və beləliklə Azərbaycan dövləti yaşayacaq, güclənəcək və xalqımız qürur hissi ilə bunu görərək daha da böyük həvəslə ömrü işimizə töhfə verəcəkdir. Bir qız yaxınlaşdı, 4-5 yaşında, deyir ki, mən sizi tanıyıram, siz Heydər babanın oğlusunuz. Bilirsiniz, bu bugün eşitdiyim ən gözəl, ən əziz sözlərdir. Prezident arzusuna düşənlər, bəzi insanlar hesab edirlər ki, prezident olmaq böyük bir üstünlükdür, yaxud da ki, böyük imtiyazlar verəcək. Amma mən dərindən bilirdim ki, bu çox ağır, məsuliyyətli vəzifədir. Dağlı Qarabağ əzəli Azərbaycan torpağıdır. Həmişə belə olub, bugün belədir, sabah da belə olacaq. Vətən uğrunda, torpaq uğrunda, qəhrəmancasına vuruşmusunuz. Vətəni qorumusunuz, ərazi köyümüzü qorumusunuz, Azərbaycan xalqı sizinlə təhr edir. Ali Başkomandan kimi sizə minnətdarlığı bildirirəm. Prezident vəzifəsində olan insan, əgər o doğrudan da xalqın qayğıları ilə yaşayırsa, dövlətin qayğıları ilə yaşayırsa, o adamın artıq gecəsi gündüzü olmur.